Tamam, axşamı söz. Hal-hazırda nə qədər avtomobil geri qaytarılıb? Geri qaytarılıb 187. Nəqliyyat parçası. Vətəndaşlar bilirlərmi ki, yol bağlıdır? Bəli, bəli. Özləri də qabaqcadan da televizordan, internetdən də izləyiblər, məlumatları var. Müstəqil mediyadır. Falan onu çıxarıb. Yani hiçbir tibbi şey var burada, kabinet yoklanmış vatandaşları, Bakı'ya girişler. Biz sadece vasitelerini geri kaytardık, biz tibbi tibbi giriş mühendisliği diyene sürücüleri ve Bakı geydiyatı. Bakı, Akşerom, Sumqayıt geydiyatında olan vatandaşlardan başka bütün vatandaşları, sürücüleri sermişmeleri geri kaytardık. Oldu, teşekkür ederim. Nerede? Tamam, akşamınız xeyir. Dəyərli izləyicilər, xoş gördük sizləri. Bu günləri Bakı Şamaxı yolundayıq. Gördüyünüz kimi yol patrul xidməti əməkdaşları, çevik polis alayı və vətəndaşları avtomobilləri yoxlayaraq yaxınlaş şəhər istiqamətindən buraxılır. 06 kimdir? Kimdir 06? 06. Qeydiyyat hələdir. Qeydiyyat. Qardaş, didərginik, mənim əzim, didərginik. Bağlı. Saat 4-dən, səhər saat 7-dən, 7 saat 10-dən bağlı. Zəhmət olmadı, keçin maşını ya. Bələdiyyədə o sizin sənədləri təqdim edin ki, hərəkətinizə icazə verilsin. İcazə verilsin ki, sizin müvəqqəti qeydiyyatınız varsa. Yox, amma sizin dediyiniz var, əmrdir. Sizə də əmr olunur. Ancaq bu olanda mən Beyləqanda idim. Xəssə var idi, ora gəlmişdi. Sizin ümumiyyətlə harada yaşayırsınız? Məsələn, sonra onu siz ora qeydiyyata düşürsünüz də? Bəli, bəli. Həmin sənəd lazımdır ki, siz bizə. İndi o evdədir. Evdən bir şəkil çəksinlər, göndərsinlər, baxaq görə həqiqətən elə bir sənəd varsa. Sərnişinlər də həmin, yəni, bax, təkcə siz yoxdur, sərnişinlərə də aiddir. Həmin sənədləri varsa, hərəkətinizi davam elətdiniz. Sizlə mübahisə ən azından mən üçün, yəni ki, bir əxlaqsızlıqdır. Ona görə, yox, yenə deyirəm. Yəni, siz əmrə tabiyyəsiniz. Bildim, mən sizə bildirdim də. Bəli, bəli. İndi ev, bax, vallaha yenə deyirəm. Bax, nə dediniz o da? Yəni ki, Allah həmd olsun, mən döymüsünüz, sövmüsünüz, öldürmüsünüz. Allah sizə əmr olunub. Bax, ev bağlı. Biz əmr olunanda gedmişik Beyləqana. Əmr olmuşdan əvvəl gedmiş var. Ana burada, ana baş. Nə vaxt gedmişsiz Beyləqana? Dünən tezəndən. 5 gündən çoxdur bu elan. Vallahi televiziyada yoxdur. Yox, internetdir, televizordan hamısı da deyilir də bu. Gəldim, and olsun Allah, bilsəydim mən onu götürərdim. Gəl çayla qarışma. Həmin sənədləri xahiş edirəm. Sakın ondan sonra. Yəni təqdim edir ondan sonra. Gəlib hamı o sözü deyə bilər də ki, İndi ancaq bir şeyə bilir. Yəni sizə söz gəlməsin deyə. Yəni bunu saxlayıb verirəm sizə. Gedib evdən götürürəm, gəlirəm verirəm. Xeyr, onda bir nəfərə deyil. Yaxınlaşdırıb. Yoxdur, ev bağlıdır, açar bizdədir. Bildim, yox. O sənə görülməmiş, bilməmiş biz sizi buraxadıq. Üzürlü sayın. Buyurun, zəhmət, müəllim, zəhmət olmasa hərəkətə davam edin. Əyləşin, nəqliyyat vasitəsində yol bağlan. Əyləşin, əyləşin. Bəli, hər hansı bir inciliyi anlaşılmamazlıq olub mu bu vaxta kimi? Dünən də heç bir inciliyi olmuyor, anlaşılmamazlıq olmuyor. Bırakın geçsin. Müşri qeydiyyatı. Bırakın geçsin. Hava da artık soyuqdur. Demək olar ki,
sulu qara çevrilmək istəyir. Çox soyuqdur. Burada. Saxlayın burada, saxlayın, saxlayın. Saxlayın, saxlayın, saxlayın. Salam axşamınız xeyir olsun. Mənim adım Bakı geri gətdi, buraxın. Bu o qədər də şəhərə giriş yoxdur, axşam vaxtlarıdır. Buna baş verir. Buna hadisə baş verir. Bakı rayon qeydiyyatı olub Bakıya yaşayanlar isə əgər rayona gedirlərsə Bakıya buraxılmayacaq. Bir də ayın 29-u buraxılacaqlar. Odur ki bilməyən vətəndaşlar da bilsin, paylaşsınlar bu videoları, daha çox insana yetişsin. Nə görə ilə baş verir bu vətəndaşlar? Bizim başka bir işimiz yapılmaktadır. Zahmet olmasa sola verin. İstikameti sola verin. Kürdemir Rahim. O sürücüdür. Bəs yanında eyləşən vətəndaş. Ondan da soruşuldu. İkisi de rayon qeydiyyatıdır. Bəli, rayon qeydiyyatı olduğuna göre şəhərə giriş məqsədinin məlumatı da var. Gördüyünüz kimi rayon qeydiyyatı olduğu üçün geri qaytarıldı. Sənətlər buradadır. Nə qədim? Bir ailə üzvünə istəyirsiniz. Zəhmət olmuş. Tapmayın, elə yaxınlaşdım, işıq deyir. Baxın, nə qədim. Vəssalam. Yaxşı yox. Yol ver. Siz bilmirdiniz. 19-undan etibarən Bakıya giriş məhdudlaşdırılıb koronavirus ilə bağlı. O Türkiyə nömrəsi ilə Türkiyə nömrəsi ilə gəlibdir. Yoxlamısınız onu? Yoxlamışıq onu. Bu da Sumqayıt deyəcəkdir. Yoxlamışıq olaq. Siz öyrənin gəlin. Qapıdayım açıqdır. Bakı şəhəri. Yol ver.
Komandir, komandir. Geriye sola, göysa geydiyatıdır. Başa düştüm sola. Göysa geydiyatı geriye. Geriye. Yolu bağlanır, karşıyayım. Dicasızları mani edeyim. Sola, sola, sola. Geriye kaytanın. Sola, sola. Nasıl yok la? Siz sola. Yoksa sen bir daha geçin. Problem yaratın. Yokladı, bunu yokladı. Sür orada. Açı geydiyatı. Onu arkaya kaytanın. Arkaya. Tamamdır, Kemaliyev'in arzuyonu. Vətəndaş, vətəndaş eğer Bakı propiskasıdırsa bırakılmalıdır. Sürücü yok ama. Sürücü görsək, gecət olduğunuzu geliriz. Sür sola. Sür sola maç. Bakı düşür, düşür. Sür diyenmez şehre. Kes sola, kes sola, hareket edin, saklan maç. Sür, saklama, sür. Ama maşınlar yığışmasın da, bir fiyat gelsin oraya. Bakın bu sene de bak. Sənədləri yoxdur. Nə şəxsi sənədləri var, nə prova var. Fordla yoxdur. Kim maşındır? Yəni sizin də yoxsa etibarnamə? Var etibarnamə. Onu təqdim edə bilərəm. Platformun yanında necə oldu? Qarayev. Oğuz. Arxaya. Sağa gəlmək. Abşeron güclər. Bəli? Hardan ki? Abşerondur. Oradan gəlmişsiniz. Sizin məlumatınız yoxdur bu hərəkət məhdudlaşdırılır. Bəli? Depo ilə bilet gətmişdim. Bildim, sağa zəhmət olmasa. Sizin müvəqqəti qeydiyyatınız var şəhərdə? Bakı şəhərdə. Biləcərdə var. Var onunla bağlı bir şənə? Yox, onunla bağlı heç olmasa nə bilim, JEK-dəndir, mənzil istismar idarəsidir, komendantdandır, yəni yaşadığınız yeni tikilidirsə, bələdiyyədən hər hansı bir sənədi var ki, siz orada müvəqqəti yaşayırsınız. Bələdiyyədən zəhmət olmasa. Yox, zəng vurmaq yox, mən rəsmi sənədə inanıram, zəng yox. Gətdirsiniz, ondan sonra hər işətiniz tamamilə bəsdir. Bəli, sağa zəhmət olmasa. Allah haqqı, heç bir sənədə. Xeyr, sənədləri zəhmət olmasa, gətirəndən sonra hal-hazırda girişiniz, rəhmət olsun. Allah haqqı, valla şirkətiniz. Bildim, Oğuz qeydiyyatı da. Sağa. Sola. Üz istəyəm, sola. Xəbərimiz yox idi və rayona çıxıb Bakıya giriş. Bunları nəzərə almaq lazım, bilmək lazımdır. Qanun nə mən tərəfindən qoyub, nə bu. Ne çekirəm? Kanala çekirəm. Ne çekirəm? Geç, kamur. Şu buraya. Buyur, yaxşı olsun. Gördüğünüz gibi hal-hazırda Bakı. Şamaxı yolu. Yəni burada post qurulub. Koronavirusla bağlı bütün Bakıya giriş, Bakı praktikası olmayan vətəndaşları Bakı istiqamətinə buraxılmır.
yokluyum. Bir aile üzüsüz. Bir sənəd var arxadakı sərnişinlərdən də. Baxaq ona da. Hamımızın qeydiyyatı idi. Yaxşı. Siz gəlin bura. Gözlüyüm. Maşın yoxlayın, sənin işinlər də yoxlayın. Qabaqda ver, yoxlayın qabaq. Portal yoktu, aparat portal var. Portal var, ne ölçüsünmüş bir şey. Siz bilmirdiniz 19'undan etibaren şəhərə giriş qadağandı Bakı şəhərinə. Abşeron. Bilmirdim, bacımdır mən neyim. Siz tələb edin ki, onu portalda yoxlasınlar. Əgər siz Bakı şəhəri sakinisizsə, sizi buraxılsın. Digər isə buraxılmayacaq. Top deməli. Arkasında da bu var ya. Ne var şimdi?
Neş, neyle bağlıdır? Sokar Mehmet Daşıdır. Teknoloji, kefaltan, teknoloji, aklım, mekanik vezesi. Sabırlı olun, ben de egrettim. Bunu bırakmayın, bu sanatlar yok. Kompüteri getirelim de zahmet olmaz. Hayır, burada hiçbir laboratuvarı yoktur. Sadece burada polis əməkdaşları, Bakı qeydiyyatı, Bakı Abşeron, Sumqayıt qeydiyyatı olanları bırakırlar. Burada hiçbir laboratuvarı yoktur, tibb məntəqəsi yoktur, hiçbir cihaz yoktur burada. Sadece polis əməkdaşları onlara verilen gösterişi verilmektedir. Yani Bakı qeydiyyatı, Abşeron qeydiyyatı olmayanları Bakı istiqamətinə bırakırlar. Oldu dostlar, mən sizlə sağollaşıram. Bir sonraki canlı yayımda görüşmək ümidi ilə sağ olun.